Türkiye Respublikasının Prezidenti Recep Tayyip Erdoğan iyunun 15-də Azərbaycan Respublikasına rəsmi səfərə gəlib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev Beynəlxalq Aeroportunda ali qonağın şərəfinə fəxri qaravul dəstəsi düzülmüşdü. Türkiye Prezidenti Recep Tayyip Erdoğanı və xanımı Əminə Erdoğanı havalimanında Azərbaycan Respublikası Baş Nazirinin birinci muavini Yaqub Eyyubov, Xarici İşlər Nazirinin muavini Xələf Xələfov və digər rəsmi şəxslər qarşılayıblar.